Xəlilov İldar 19 avqust 1976-cı il Qərbi Azərbaycanın Zəngibasar rayonunun Zəngilər kəndində anadan olmuşdur. 1983-cü ildə Zəngilər kəndində ibtidai təhsilinə başlamış, 1988-ci ildə Ermənistanda yaşayan azərbaycanlıların deportasiyası nəticəsində ailəsi ilə birlikdə Bakı şəhərində məskunlaşmışdır. Ardınca təhsilini 96 və 252 saylı tam orta məktəblərdə davam etdirmiş, Bakıda yerləşən 10 saylı texniki peşə məktəbini bitirmişdir. Subay idi. 29 sentyabr 1994-cü ildə Sabunçu rayon hərbi komissarlığı tərəfindən milli ordu sıralarına çağırılmışdır. 1995-ci il mart hadisələri zamanı dövlətə tabi olmayan silahlı dəstənin zərərsizləşdirilməsi zamanı qəhrəmancasına şəhid olmuşdur. Xəlilov İldar Şəhidlər Xiyabanında dəfn edilmişdir. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 saylı fərmanı ilə Xəlilov İldar Xəliloğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür.